Salam hər vaxtın xeyir əziz müştərilərimiz. Baxın, yeni kostyum dəstlərimiz gəlib. Dəstini 7 manatdan əldə eləyə bilərsiniz. Bütün bölgələrə çatdırılmamız var və rəngləri fərqli-fərqlidir. Bu cür baxın. Üçü bir yerdə dəst şəkildə 7 manatdan əldə eləyə bilərsiniz. Çeşidlər çoxdur. Qruplarımıza qoşula bilərsiniz. 050 771 93 55 əlaqə nömrəmizdədir. Qrupa qoşulub biz deyə bilərsiniz. Özünüz gəlib firmasına baxıb seçib götürə bilərsiniz. Dəstləri var və tək şalvarları da var. Onları da göstərəcəm. Belə dəstlərini də əldə eləyə bilərsiniz. Tək şalvarlarını da. Baxın, bu qaydada dəstlərdir. Bütün bölgələrdə çatdırılmamız var. Hansı bölgəyə istəsəz, yığıb göndərmə imkanımız da var. Sədərə Ticaret Mərkəzində 5-ci sıra, 2-ci korpus, mağaza 20. Qruplara da qoşulub, xanımlarla danışıb, seçib götürə bilərsiniz. Yəni, bir yekə paketin qiyməti 3-5 manatdır çatdırılmamız. Yəni, rayonlara 2 manat, 3 manatı bir yekə paketin çatdırılması, şəhər daxili 3-5 manatda çatdırılma. Gəlib mağazamızda da baxıb seçə bilərsiniz, çatdırılmamız, yəni göndərmə də var, fərqi yoxdur. Razmirləri ilə də, çeşidlərlə də seçib götürə bilərsiniz. Topdan alanlara, yəni indirimlər də var. Tək şalvarlar, baxın, bu cür şalvarlardır. Çeşidləri fərqli-fərqlidir. Bütün bölgələri də hara istəsəz çatdırılma eləyə bilirik. Nə qədər istəsəz yığıb göndərmə imkanımız da var. Tək şalvarları 3 manatdır. Bu cür tək şalvarlarını da razmirlərindən əldə eləyə bilərsiniz. Dəstlərində rəngləri fərqli-fərqli, qarası, serisi bütün rənglərindən seçib götürə bilərsiniz. Çatdırılmamız hansı bölgəyə istəyirsiniz? Yəni göndərə də bilirik. Hər gün işləyirik mağazamıza yaxınlaşıb özünüz də götürə bilərsiniz. Jiletidir, pencəkləridir. Və şalvarı dəsti birlikdə 7 manatdır.